Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər, 10-cu sinif ödəyim riyaziyyat kitabından bir neçə maraqlı sual, yəni qəbul tipində suallar qeydə aldım. Baxaq, birinci sual belə bir trigonometrik tənlikdir. Sinus kvadrat x minus 2 sinus x kosinus x. Topluda yoxdur, səhv etmirəmsə, amma qəbulda olub. Olub, ola bilər yayda yenə. Uşaqlar nə edirik? Kosinus kvadrat x-a bölürük tənliyin hər bir həddini, yəni üsuldur. Yəni tangensə gəlib çıxacaq tənliyimiz. Uşaqlar kosinus kvadrat x-a bölürük tənliyimizin hər bir həddini. Gördüyünüz kimi sinus kvadrat x böl kosinus kvadrat x var orada. O isə tangens kvadrat x-dir, düzdürmü? Burada birisi ixtisar olunur. Sinus x böl kosinus x qalır 2-nin yanında. O isə tangens x kimi yazılır. Bərabərdir. Kosinus kvadrat x kosinus kvadrat x-nə ixtisar olunur. 3 qalır belə. O isə uşaqlar bir kvadrat tənlik alanda gördüyünüz kimi və bu tənliyin köklərindən, yəni T əvəzləməsi qoy göstərim, problem deyil. Tangens x bərabərdir T əvəzləməsi etsək, olur T kvadrat minus 2T minus 3 bərabərdir 0 və bu tənliyin köklərindən biri müsbət 3, digəri mənfi 1-dir. Düzdür mü? Aha, əvəzləmədə yerinə qoyuruq uşaqlar T hərfinin yerinə öncə 3 yazırıq. Tangens x bərabərdir A tənliyinin kökü x bərabərdir arktangens A üstə gəl pika kimi yazılmalıdır. Yazdım. Və sonra tangens x bərabərdir mənfi 1, yəni x bərabərdir, arktangens mənfi 1 bildiyimiz kimi mənfi pi böl 4 uşaqlar. Üstə qəl pika qaydadır, variantlara da C variantı, arkla saxlayırlar. Növbəti sual, trigonometriyadan maraqlı bir tipdir, var topluda əlbəttə. Uşaqlar, arktangens 3-də 1-ə 1 alfa kimi baxıram və sinus 2 alfa axtarılır və sinus 2 alfanın tangens alfa ilə ifadə düsturu var. Onu istifadə edirəm. 2 tangens alfa böl 1 plus tangens kvadrat alfa. Və sonra düsturumuzda tangens alfanın yerinə, yəni daha doğrusu alfanın yerinə arktangens 3-də 1 yazıram. Yazdım. Məxrəcində də həmçin tangens, arktangens 3-də 1-in kvadratıdır. Bəli. Və belə bir anlayış var, tangens, arktangensi aparır. Yəni, biz onu bilirik. Biraz bir təhər dildə çıxsa da yenə tangens, arktangensi aparır. Belə deyim, qalır 2 vur 3-də 1. Məxrəcində isə 1 üstə gəl 3-də 1-in kvadratı. Yəni, 9-da 1. Bəli, bu cavabdır. Problem deyil onu hesablamaq. Eyb yox. Növbəti sual ən kiçik müsbət dövrün tapılmasına aiddir. Uşaqlar, mən öncə qaydanı sizlərə xatırladım. Sinus kx şəklində olan funksiyanın ən kiçik müsbət dövrü 2 pi böl k desturu ilə tapılır. Yəni, bizim bu funksiyamız 2 hissədən ibarətdir. Yəni, T1 və T2 tapılacaq, sonra onların əkubu hesablanılacaq. Çünki ikili funksiyalarda qaydadır. Mütləq T1 və T2 tapıldıqdan sonra əkub tapılmalıdır. Aydındır mı? Yəni, qaydadır. Var topluda bir. Uşaqlar, sinus 3x böl 2 ifadəsində ən kiçik müsbət dövr, yəni T 2 pi böl K desturuna görə, yəni K 2-də 3-dür hal-hazırda x-in əmsalı, olur 4 pi böl 3. Uşaqlar, mən bunu dərəcəyə çevirim izninizlə, çünki əkəb tapacağım, pi ilə qalmasın. Sonra sinus x böl 3-ün mən, yəni bu T1, bu T2 olsun. Sinus x böl 3-ün mən ən kiçik müsbət dövrünü tapıram. T2 bərabərdir. 2 pi böl k. Yəni k 3-də 1-də hal-hazırda. Olur 6 pi. O isə 6 vur 180, 1080 edir. Səhv etmirəmsə. Və onların əkubu tapılmalıdır uşaqlar. 240 dərəcə və 1080 dərəcənin əkubu sən görə neçə eləyir? Bəlkə sizə saxlayım. Onu sadə vuruqlara ayırıb da problem deyil. Yəni biraz... Qalsın uşaqlar, çaşaram, indi bir texniki səhv edərəm. Ən yaxşısı sizə qalsın, bax, nə edəcəksiniz? Əkubu tapacaqsınız. 240 dərəcə və 1080-in, yəni, əkubu tapılmalıdır, hər halda onlardan biridir. Dördüncü sual, fəzadə düz xətlər və müstəvilər maraqlıdır. Parça müstəvini kəsir və kəsmir, orada var o istiqamətdə suallarımız topludadan.
İndi uşaqlar, bu olsun bizim müstəvi. Mən belə dərslərimdə belə həmişə təsvir edirəm müstəvini, düz xətt kimi. Yəni parçanın bir ucu 0,5, bir ucu 0,1 metr məsafədədir. Yəni bir ucu olsun bura 0,1, yəni müstəviyə endirilmiş perpendikular, amma bu ucdan müstəviyə endirilmiş perpendikular 0,5 metr. Parçanın uzunluğu 1 metrdir, qeyd etdim. Və parçanın müstəvi üzərindəki proyeksiyası tələb olunur. Bax, bu hissə tələb olunur. X qoydum. Bəli. O parçanın müstəvi üzərindəki proyeksiyasıdır, uşaqlar. Mötəzili yazın. Pro yazdım. İndi uşaqlar, qarşı tərəflər bərabərdir. Əgər bura 0,1-dirsə, onda bura da 0,1-dir. Aha. İndi bax, bu düz bucaqlı üç bucaqdan daxil olaq uşaqlar. Aha, olaq. Olur, katetlərin kvadratları, yəni katet 0,5 üstəgəl 0,1, 0,6 şaquli katet kvadratı üstəgəl. X-in kvadratı, yəni proyeksiyansı ki, axtarılır, bərabərdir hipotenuzun kvadratı, yəni 1-in kvadratı. Aydınım. 1 minus 0 tam %36, 0 tam %64 və 0,8 cavabdır. Aha, bir də 5-ci sual var. Binomial əmsallarının cəmi 256 olarsa. Maraqlıdır uşaqlar. Binom, ümumiyyətlə, mən yaya gözləyirəm abituriyentlər üçün. Yəni, binomunda binomial əmsalların cəmi ümumiyyətlə qaydada 250 n kimi tapılır. Bərabərdir 256. Təbii ki, burada n 8-dir. Çünki 258 256-dir. Və 5-ci həddin əmsalı tələb olunur. Bu deməkdir ki, k bərabər 5. Aydınım. Yəni, binomun üstü 8-dir, təyin etdik. Amma 5-ci hədd dediyinə görə k 5-dir. Uşaqlar, yəni A plus B üzəri N binomunda xatırladım. K-nın cəhət düsturu ilə bağlı var məndə kanalda videolar. Amma yenə yazacağım. A üstəgəl B üzəri N binomunda K-nın cəhətin düsturu budur. Kombinzon N-nin K minus 1 vur A üzəri N minus K plus 1 vur B üzəri K minus 1. Aydındır mı? İndi bizdə N məlum, K məlum, A məlum, B məlum problemi yoxdur qoyaq yerinə uşaqları düsturumuzda. Kombinzon N-lə, yəni 8, K minus 1, yəni 4. Vurma. A, yəni birinci hədd uşaqlar, binomun birinci həddi, yəni X. N minus K plus 1, yəni 8 minus 5, üstəgəl 1 olur 4. Yazı. Vur B üzəri, yəni mənfi 4 Y üzəri, bax, mənfi unutulmasın. Mənfi 4 Y üzəri, K minus 1, 5 minus 1, 4. Tamam, bax bu cavabdır. Uşaqlar, kombinzon 8-dən 4-ü hesablamaq problem deyil, amma yenə də binomun gəlmə ehtimalı böyükdür, əziz abituriyentlər, yəni diqqətli olun biraz. Mənfi 4 Y üzəri 4 olur, 256 X üzəri 4, Y üzəri 4. İndi uşaqlar, onu hesablamaq problem deyil. Burada qalır 5, 6, 7, 8, burada 1, 2, 3, 4. Yəni nə qalır? Yəni problem deyil. O hasili sizlər də yəni anlayırsınız. Orası problem deyil. Mən əsasən kanunca düsturunun istifadəsini göstərdim. Tamam. Bax bu cavabdır. Kombinzon 8-dən 4 vurma, x üzəri 4 vurma, mənfi 4, y üzəri 4. Bu artıq 5-ci həddin özüdür. Əmsal tələb olunur. Əmsal. Əmsal yəni kombinzon 8-dən 4 vur 256. Bəli, bəli, uşaqlar. Bir deyək. Sağ olun, indi baxdım. Bu, 5-ci həddin özüdür. Amma bu, 5-ci həddin əmsalını tələb edir. Kombinzon 8-dən 4 vur 256. Yəni, mənfi 4 üzəri 4. Bax, bu cavabdır. Bəli. Bir var binomial əmsal, bir də var əmsal. Ola bilər qəbula düşsün, 5-ci həddin binomial əmsalını tapın. Onda kombinzon 8-dən 4. Amma əmsalını tap deyirsə, 256-yı təbii ki, vurmaq lazımdır. Növbəti sual maraqlıdır, qəbulda iştirak etmişdir. A, B, C idi kvadratı. Mən kvadratı təbii ki, fəzada bu formada təsvir edəcəm. A, B, C idi kvadratıdır. A təpəsindən AK perpendikuları qaldırılmışdır. Qaldırdı. AK 3 yazdı. A, B 2 kök altında 2, yəni kvadratdır. Bütün tərəflər bərabərdir. Baxın, nəyi tələb edir? Qacım, Uşaqlar, mən A-dan C-yə bir diagonal çəkdim və kvadratın diagonalı düstur olaraq, ya Pifagor olaraq yaddaşımızdadır. Yəni, A kökdə 2, tərəfin kökdə 2 misli, yəni 2 kökdə 2-nin kökdə 2 misli 4 edər. Problem yoxdur. Yəni, K-C, bax, dalğalı çəkim biraz. Bax, beləm. Bir dəqiqə, uşaqlar.
Bak bu üçbucağı var burada. Düzbucağlı üçbucak. Aha. Oradan Pifagor vereceğim. Yani tapacağım aşağılar. Yani AK'nın kvadratı üstte gel. AC'nin kvadratı beraberdir KC'nin kvadratına. AK melum idi. AC diagonal da oturacağın diagonalı da tarafın kökte ikimizde. KC aktarılır. 25 ve KC oldu 5. Bu kadar değerli izleyiciler. Sağ olun.